Türk xalqlarının ortaq yeni gün bayramı. Azərbaycanda və bir çox Mərkəz Asiya ölkələrində Novruz, Qazaxıstanda isə Nauruz adlanır. Bu bayram bu söz yazın doğulması mənasını verir, lakin bayramın başqa adları da var Qazaxıstanda. Məsələn, Ulus günü, yeni ilin birinci günü və ya Ulustun ulu günü, xalqın böyük bayramı. Novruzun gəlişi münasibətilə insanlar təzə paltar geyinir və bir-birlərinə qonaq gedirlər. Elə məhz ondan ki bugün paytaxt Astanada bütün Türk dilli dövlətlər Novruz bayramını birlikdə qeyd edir. Hazırda biz Azərbaycan və Qazaxıstan yurtasının yanındayıq. Burada bir çox yurtalar qurulub. Bir çox xalqların yurtaları var və nümayəndələri var. Onlar təbii ki bizə öz adət-ənənələrindən danışırlar. Hazırda isə biz Azərbaycan və Qazaxıstan yurtasına daxil oluruq. Burada xahiş edirəm operator göstərsin. Gördüyünüz kimi Azərbaycan stendidir. Təbii ki bütün Novruz bayramına aid olan nazlı nemətlərimiz burada hamısı təsvir olunub və təbii ki Azərbaycana aid, baxın, görürsüz, bizim milli geyimlərimizi əks etdirən kuklalar, fiqurlar və milli alətlərimiz. Sol tərəfimizdə isə Qazaxıstan masasıdır, Qazaxıstan nümayəndələridir. Mən Qazaxıstanda bayram süfrəsinə qoyulan yeməklər barədə biraz danışmaq istəyərdim, ətraflı məlumat vermək istərdim. Deməli, Qazaxıstanda Novruz adətlərindən biri, deməli, əsas Qazaxıstanın əsas xörəyi Novruz köjədir. Xahiş edirəm bir dənə Novruz köjə mənə versinlər. Bəli. Baxın, belə bir mayədir. Qoyun bunu stolun üstünə. Operatorumuz yaxın çəksin. Deməli, bu yeməyin daxilinə 7 ingredient daxil olur. Nauruz kojedə adı. O, həyatın 7 elementini simvolizə edir. Bunlarda ət, su, duz, yağ, un, taxıl və süd daxildir. İngridiyentlər isə öz növbəsində şadlıq, uğur, müdriklik və ümumiyyətlə həyatda baharın gəlişi ilə xoş nə varsa onları simvolizə edir və bugün çox təntənəli şəkildə qeyd olunur Qazaxıstanda bu bayram. Onu qeyd edim ki, 2001-ci ildən etibarən Qazaxıstanda Novruz bayramı qeyd olunur. Lakin bu il Qazaxıstan prezidenti Kasım Jomart Tokayevin göstərişi ilə bayram xüsusi təntənə ilə qeyd olunur. Çünki Türk dövlətləri arasında da artıq adət-ənənələrə sadiq qalmaq, yəni milli bayramlara daha çox üstünlük verilir və ondandır ki, bugün müxtəlif yurtalar burada qurulub. Biz təbii ki, gün ərzində növbəti efirlərimizdə də müxtəlif xalqların nümayəndələri ilə həm söhbət olacağıq, onların adətləri ilə yaxından tanış olacağıq və təbii ki, axşama doğru sizə gözəl bir reportaj hazır edib təqdim edəcəyik. Hələlik bu saatda bizim çatdıracaqlarımız bu qədər. Nauruz kutlayıb olsun. Qazaxıstanda necə deyirlər? Bayramınız mübarək. Söz sizdədir.